Yevlax rayon baytarlıq idarəsinin baş baytar həkimi Vaqif Kərimov deyir ki, ət satışı nəzarət altındadır. Antisanitar şəraitdə qanunsuz olaraq yol kənarlarında ət satışı ilə məşğul olan qəssablara qarşı tədbirlər həyata keçirilir. Bu il ərzində qaydalara riayət olunmayan 4 ət kəsimi məntəqəsinin fəaliyyəti dayandırılıb. Bundan başqa pozuntulara yol verən qəssablar 20 manatdan 200 manata dək cərimə olunurlar. Baytarlıq sanitariya müayinəsindən keçməyən, üstündə möhür olmayan, onun satışına icazə verilməsi barədə qəbz olmayan heyvan ətlərindən almasınlar. Ümumiyyətlə, cərimə 20 manatdan 200 manata qədər nəzərə tutulur ilkin vaxtda. Sonradan bir neçə dəfə davam edilsə, daha böyük cərimə sanksiyaları nəzərə tutulur. Yevlax rayonu ərazisində yol kənarlarında ət satışı ilə məşğul olan qəssablar bildirirlər ki, baytar həkim tərəfindən hər gün onların satdıqları ətlər yoxlanılır. Onlara satış üçün icazə qəbzləri verilir. Kəsilir, gəlir, baxırlar, kağızını verirlər, möhrünü də vururlar, tərk edir. Çəkidi, qardaş, çəkidi, həkimin çəkidi. Hüseyin, bak, gün gəlir, yazır, qoçabına gəlir, vurur, o da cunasıdır. Təmiz edir, yatırlar. Sorğu apardığımız rayon sakinlərinin fikrincə isə açıq şəraitdə ətin satılması düzgün deyil. Lakin indi bu hal geniş yayıldığından əslində onların özləri də əti hardan almaq məsələsində tərəddüd edirlər. Alın, alın. Həmdə təkcəyir. Gələk, onu bir təsirə zarar atamak, toz qonmayar, mənim bir atamak. Yoxdur, ne demək, toz, madar, həmdə bu xəstəni əmələ gətəmək. Bu təbii ki, mən çox pis baxıram bir Yevlax vətəndaşı kimi. Birinci növbədə yəni xüsusi yerlər olmalıdır. Sanitariya qaydalarına əməl olunmalıdır. Və ikinci bir tərəfdən satılan ətin mənşəyi bilinməlidir. Həkim nəzarətindən keçməlidir. Rəsmi sənədləri olmalıdır. Kamil Balakişiyev, Ramin Ələsgərov, Yevlax.